ki qonağım babağa evdir. Çox gəzən bilər, yoxsa çox oxuyan sizdir bu burada? Yəni 74 ölkədən sonra nə fikirləşirsiniz? Bizim özümüzü belə bir ağıllı göstərə bilər ki, ha, Bangkokda bir çox yaxşı restoran var. Amma bir dənə adam çıxsa sorsa, olmuşsunuzmu orada? Desəsiz ki, yox, bu heç bir dəyəri olmur da. Yəni indi götürüb zəng eləsəz bir Azərbaycanın 10 dənə ən yaxşı turizm agentliklərinə, böyük ehtimal heç biri cavab verə bilməyəcək. Getdiyi Papua Yeni Qvineya çox maraqlı oldu. Yerli qəbilələrlə görüşdük, çox maraqlı qəbilələr var idi. Səni Rue de Foura'nın avtobus dayanacağında qarşılayacaqlar, əllərində plakat və s. Şun Azərbaycandan qonaq gəlir. Pəncərəni açan kimi qaqaş qayıtdı ki, baba. Mən də burdan gedəndə yadımdadır ki, atam mənə demişdi ki, yəni harda qalırsan qal, bir dənə favellada qal. Bodi adında bir qəbilə var ki, onların bir mərasimi olur. Bəyləri, uşaqları belə müəyyən müddət çoxlu yedizdirirlər. Kimin qarın nahiyəsi daha böyüdürsə, o daha hörmətli sayılır cəmiyyətdə. Salamlayıram hər kəsi, xoş gördük Sinkersazda. 13-cü buraxılışını artıq çəkirik və qonağım babağa evdir. Pik Visa, Visa Maz'ın təsisçisi, həm də səyyahdır. Hoş gəlmişsiniz baba bəy. Hoş gördük Murad bəy, dəvət üçün təşəkkür edirəm. Mən təşəkkür edirəm ki, vaxt ayırıb gəldiniz. Düzdür, sizi tapmaq Bakıda çətin idi, amma alındıra bildim. Necə gedir işlər? Yaxşıdır işlər, çox sağ olun. Hər şeydən razısınız. Razıyam. Başlayaq mı baba bəy? Başlayaq. Baba bəy, startup bazarını bizim ölkəmizdə necə qiymətləndirirsiniz? Yəni, tendensiya necə gedir? Bizim də xaricə çıxarda biləcəyimiz startupların sayı artacaq. Çox geniş sualdır. Fərqli sferalarda çox yaxşı startuplarımız olub son illərdə və hal-hazırda da var. Və ən yaxşıları daha çox mənim fikir verdiyim qədər ilə səyahət və fintech bazarlarından müəyyən yaxşı startuplarımız var ki, məsələn, WeTravel məhsulu var Amerikadan Qərib Bəygilin, hansı ki 6 round investisiya müddətində 29 milyon investisiya cəlb eləyiblər. Şirkət kifayət qədər inkişaf eləyib, böyüyüb. Halal Booking var, yenə də Azərbaycanlı həm təsisçilərin, həm təsis etdiyi, həm idarə etdiyi London əsaslı şirkətdir, qlobal şirkətdir. Fintech bir neçə maraqlı məhsullarımız var Türkiyədə, Yaxın Şərqdə və s. qlobal xidmət göstərirlər. İldən ilə fikirləşirəm ki, inkişaf eləyir, dəyişir, azərbaycanlılar bu sferaya kifayət qədər töhfə verməyə çalışırlar və fikirləşirəm ki, hər şey daha yaxşı olacaq. Bəs necə qiymətləndirirsiniz? Yeni başlayan insanlar, yeni gənclər bunun hansı tərəfindən başlamalıdır? Yəni sizin tövsiyə verə biləcəyiniz bir boşluq tərəflər varmı? Yəni deyirsiniz ki, məsəl üçün səyahət və fintech tərəfdə ora mı yönəlsinlər, yoxsa özləri bir yanaşma edib boşluqları mı axtarsınlar? Məncə bir insan əgər startapa başlayırsa, iki nöqtənin kəsişməsi olmalıdır. Bir həvəs və ya hobbi deyək buna və digəri təcrübə. Bu ikisinin kəsişməsində olan ideyaların tutma ehtimalı qat-qat daha yüksək olur və təbii ki, ondan sonra da başlayır komanda. Komandada əsasən təsis etmə prosesindən söhbət gedir ki, əgər texniki bir şəxs deyilsinizsə siz, qlobal praktika onu göstərir ki, yaxşı olar ki, mütləq bir texniki bir həm təsisçi özünüzə götürəsiniz. Öz ideyanıza əgər o da sizin qədər inansa, birləşsəz və bunu daha yaxşı səviyyə çatdırsaz, nəticə daha yaxşı olar. Çünki qlobalda, məsəl üçün, son zamanlarda investorların baxdığı nüanslardan biri də komandada. Bu düzdür, çox qeyri-formal bir tələbdir. Belə qəti formada demirlər, amma seçimlərə baxanda 70% üstündə seçilən startapların, investisiya alan startapların əksəriyyətində heç olmasa 2 həm təsisçi olur. Yəni 2 həm təsisçi adətən ideal sayılır. Çünki bir həm təsisçi ilə müəyyən risklər və s. formalaşır ki, gələcəkdə bu startapa mənfi təsir edə bilər. Razıyam sizinlə. Sizin bəs təcrübəniz indi sinəvəz tərəfi səyyah səyahətdir bilirəm, amma təcrübəniz, background-unuz nələr idi, hansı ixtisaslar? Mən maliyyə sferasından gəlirəm. İki fərqli şirkətdə, beynəlxalq şirkətlərdə, korporasiyalarda maliyyə sferasında çalışmışam. Amma həmişə beynimin bir kənarında sahibkarlıq olub. 2012-ci ildən balaca bir bizneslə başlamışam və ondan sonra 2015-ci ildə Vizamaz şirkətini təsis etmişəm. 2018-ci ildə Pik Visa şirkətini təsis etmişik və belə-belə etap-etap gəlib çıxmışam, hissə-hissə gəlib çıxmışam bu nöqtəyə. Hal-hazırda deyərdim ki, şəxsi profilim daha çox rəqəmsal marketinqdir, nəinki maliyyə. Çünki startapda ən əsas nüans, ümumiyyətlə deyərdim, istənilən biznesdə, ən əsas satışdır. Satışın da ürəyi müasir dövr startaplarda rəqəmsal marketinqdir. Ona görə də mənim fikrimdə bir startapın rəhbəri şirkətdə harda, ingilislərin bir sözü var, bottleneck, harda ilişmə nöqtəsi varsa, harda ən çətin nöqtə varsa,
təsisçi məhz ora fokus olmalıdır, o düyünü açmalıdır və keçməlidir digər düyünlərə. Bir növ təsisçi bütün hər şöbədə işləməlidir ki, hər şöbənin iş prinsiplərini bilsinlər. 100%, yəni bu da çox önəmli nüansdır. Hər sferadan ən azından minimal bir bilik səviyyəsi, təcrübəsi olmalıdır ki, həm komandanı yığanda, həm komandayla sonra tim liderləri ilə deyək, komanda liderləri ilə ünsiyyətində o problemi yaşamasın ki, nə isə tim lideri bilir, amma rəhbər bilmir, bu özü yaxşı bir şəkil deyil. Ümumiyyətlə, bilmədiyim bir şey tələb edə bilmərsən, ondan iş götürə bilmərsən. Bəs maliyyə background-u sizin bu yaratdığınız işlərdə nə qədər təsir oldu? Ola bilər ki, məsəl üçün, texniki komanda deyək də, kimsə sizi kodu təbii ki, sizdən daha yaxşı bilə bilər, PHP-ni, Laravel-i, nə bilim, və ya Django-nu sizdən daha yaxşı bilər. Çünki bu texniki bir məsələdir və ya siz maliyyə sferasından gəlmirsinizsə, sizin maliyyə hesabatlarını, dövlət qanunvericiliklərinə uyğun necə verməninizlə bağlı biliyiniz kifayət qədər yüksək səviyyədə olmaya bilər və bu da tam normaldır. Sadəcə, ümumi də olsa, çox yüksək səviyyədə də, yüksək səviyyədən də olsa, bütün şöbələrin, bütün bölmələrin işinə agah olmaq şərtdir fikirləşirəm. Amma mənim bəxtim gətirib ki, mən maliyyə sferasından gəlirəm. Çünki maliyyə də bir növ bütün bu məsələlərin kökündə duran məsələdir. Həm investisiya qaldırılmasında, həm maliyyə hesabatlarında, gəlirli hesabatların və s. kontrolda saxlanılmasında və s. nəzarətdə saxlanılmasında hamısına təsir eləyir. Həm də bir növ o potensialı ölçmək, gələcəyi planlamaq, mən fikirləşirəm ki, maliyyə beyni olanda daha rahat olur. Mən də hətta Boston Consulting Group-un bir researchu var idi ki, son 10 il ərzindəki yaranmış startupların məhv olma, bağlanma iflasının səbəbi 30 neçə faizi maliyyənin düzgün idarə olunmaması ilə bağlıdır ki, məncə maliyyə background-u startuplarda çox önəmlidir. Çünki gənclər belə bir şey yanaşması var, investordan pul alır, nətər gəldi xərcləyim getsin. Bəs bugünləri startupların ciddi bir problemində mentorsuzluqdur Azərbaycanda. Bununla bağlı hər hansı bir işlər varmı bizim ölkəmizdə və ümumiyyətlə sizin özünüz mentorluq elədiyiniz layihələr olurmu? Özünüzün mentorunuz varmı? Mənim özümün də mentorlarım var. Və mənim özümün də mentor olduğum startuplar və ya şəxslər var. Bu, mütləq şəkildə şərtdir. Bunu əvvəldən eləmədiyim addımlardan biridir ki, son illərdə başlamışam bunu eləməyə. Düzdür, bizim sfera elə bir sfera idi ki, açığı sırf viza proseslərinin elektronlaşdırılması və ya bu prosesin elektron vəziyyətə gətirilməsi üzrə Azərbaycanda olan startup əhli demək olar yox idi. Düzdür, dediyim kimi o Vitravel var, Howl Booking var, amma onların təsisçiləri olan azərbaycanlılar da xaricdə yaşayan azərbaycanlılar idi və bir növ əl çatmaz insanlardılar. Çox nadir hallarda görüşürəm onlarla. O cəhətdən hə boşluğum var idi, amma fərqli mövzular olub ki, məndə də fikirləşmişəm ki, okey, bu mövzu məndə boşluq var, bunu mütləq özümdə inkişaf elətdirməliyəm. Müəyyən kitablar, müəyyən öyrədici materiallar, proqramlar və s. götürmüşəm. Eyni zamanda da həmin mövzularda özümə mentor tapmışam. Mentorla görüşmüşəm, danışmışam, yaxşı məsləhətlər almışam və hal-hazırda da görüşürəm, danışıram. Özümün başqa startuplara mentorluq eləməyim fikirləşirəm ki, hələ çox tezdir, düzdür, müəyyən tədbirlərə çağırırlar, müəyyən tədbirlərdə jüri kimi iştirak edirəm və həmin tədbirlərin reqlamentinə əsasən orada seçilən startuplara müəyyən bir mentor yanaşması eləyirik, amma fikirləşirəm ki, mənim təcrübəm üçün hələ bu çox tezdir. Mən özümün mentor ehtiyacım var hələ də. Bəs bugün gənclərə tövsiyə edə biləcəyiniz bir mentor tapmaq yolu deyə bilərsinizmi ki, insanlar bunu necə təyin edə bilərlər, hansı kriteriyalara fikir verməlidir? Startupa başlayırıqsa, öz beynimizdə olan mən hər şey bilirəm egosunu kənara qoymaq lazımdır. Hətta siz o ideyanı qursanız belə, 100% o ideyanı sizdən daha yaxşı bilən dünyada adamlar var və şərt deyil ki, sizin mentorunuz məhz azərbaycanlı olsun. Bunu da dəyişmək lazımdır. Yəni, bu dəqiqə dövr elədir ki, çoxlu mentorluq platformaları var. Fərqli platformalar var ki, siz orada qeydiyyatdan keçə bilərsiniz və istənilən mövzu üzrə ödənişli şəkildə, əgər imkanınız varsa ödənişli şəkildə, imkanınız yoxdursa, Azərbaycanda olan öz şəbəkənizdən istifadə edib, 100% sizdən daha yaxşı maliyyə biliyi olan insandan, rəqəmsal marketing biliyi olan insandan, komanda idarə etməsi biliyi olan insandan xahiş eləyib, bir çay dəvət edə bilərsiniz. Ona birbaşa deməyə bilərsiniz ki, mən sizi mentor kimi görürəm, amma bir çay dəvət edirsiniz, əlinizdən gələn eləyirsiniz. Bəli, təbii ki, o adamlar hamısı məşğul adamlardılar. Gözləməməlisiniz ki, siz yazan kimi ki, onlar sizinlə bir dənə kofi içək və ya çay içək, onlar da cavab yazsınlar, hə, okey. Siz əgər amma onun üstünə düşsəz, 5 dəfə onu yazsaz, 100% adamlar razılaşacaqlar. Çünki onlar sizdə olan o əzmi görəcəklər ki, siz artıq 5-ci dəfə onları yazırsınız. Çünki o adamların da içərisində
Mən əminəm ki, hamısının içərisində bir kömək eləmək hissi var. Çünki özləri də onları bəlkə nə vaxtsa yaşayıblar. Birincidən də cavab verməsələr, üçüncüdə, dördüncüdə, beşincidə mütləq sizinlə razılaşıb, gəlib bir masada bir çay da olsa içəcəklər. Mən bunu dəfələrlə yoxlamışam və həmin insanlar nə qədər fikirləşmişəm ki, əlçatmaz insanlardılar. Amma olub ki, hətta bəziləri birinci dəfə yazmağımdan razılaşıblar ki, okey, gəl oturaq, çay içək, tanış olaq və s. mənə də maraqlıdır. Nə işlər görürsünüz və oturub danışmışıq. O addım atmaq lazımdır. Arxasınca getmək lazımdır. Mən LinkedIn-də baxdım, sizin müəyyən startup idarə etməsi ilə bağlı təhsillər almışdınız. Bunu startupa başladıqdan sonra mı görə ehtiyac duydunuz, yoxsa ondan əvvəl artıq hiss eləyirdiniz? Yox, mütləq startupa başlayandan sonra götürmüşəm hamısını. Çünki başlamadan da nədə boşluqlar olduğumuzu hiss eləməyimiz çətindir. Çünki elə startuplar ola bilər ki, sizin orada heç məsələn rəqəmsal marketing biliyinizə ehtiyac olmaya bilər. Və ya komandaya ehtiyac olmaya və ya minimal bir komanda ola bilər. 2-3 nəfərlik bir elə məhsullar vardır ki, məsəl üçün, komanda çox balacadır, daha çox sizin təchizatçılarınız var və ya outsource edirsiniz işi və s. və komanda idarə etməsi o qədər də önəmli deyil. İşin içərisinə girirsiniz, baxırsınız ki, sizin bilik səviyyəniz hansı bölmələrdə, hansı səviyyədədir. Ondan sonra qərar verirsiniz ki, təbii ki, özünüz özünüzlə dürüst olmalısınız ki, bunu bilirsiniz, bunu bilmirsiniz. Hansı səviyyədə olmalıdır ki, bu iş daha yaxşı səviyyə geçsin. Mən də elə başlamışam və fərqli ölkələrdə, fərqli formatda, fərqli mövzularda çox yaxşı proqramlar götürmüşəm. Məsəl üçün, Silicon Valley-də bir proqram götürmüşük ki, öz inkişaf, how to build your innovative culture in startups. Yəni, öz startupında innovativ mühiti necə yaratmaq olarla bağlı bir həftəlik çox yaxşı bir proqram götürmüşdüm. Sonuncu dəfə götürdüyüm məsəl üçün olub investisiyaların qaldırılması və pitch deckin düzgün yaradılması ilə bağlı. Mən elə fikirləşirdim ki, mənim pitchim superdir və s. əladır və s. Amma bu proqrama qoşulanda gördüm ki, tamamilə yəni 100-dən 30 uymuş da məndə əvvəlki. Hələ də inkişafı yer var. Bəli, hələ də inkişafı yer var, 100% yer var. Həmin proqramı da keçən Avropada yaxşı bir venture capital şirkətlərindən biri idi. Tam təsadüf çıxdı qabağıma, götürdüm və çox maraqlı təcrübə oldu. Və tez-tez belə proqramlar götürürəm. Adı, məsəl üçün, müxtəlif təhsil platformaları var da. Siz mənə köməkləyin, Coursera var, Udemy. Məsələn, Udemy-nin özündən olur ki, məsəl üçün, axırıncı dəfə, məsəl üçün, gross hacking ilə bağlı bir dənə proqram çıxdı qabağıma. Çox maraqlı gəldi, götürdüm, keçdim. SEO ilə bağlı vaxtı ilə bütün prosesi tam başa düşüm deyə ki, nədir məsələlər, o proqramı götürüb keçmişdim. Belə proqramlar çıxır, hər hansı bir mövzuda boşluq olan kimi, ya kitabla, ya hər hansı bir proqramla bağlamağa çalışıram. Gözəl bir yerə toxundunuz. Startupı yaratdım, egonun arxasına düşmürsən də. Demirsən ki, mən biznes yaratmışam, mən hər şeyi bilirəm və ya özünüzü dayanmadan inkişaf elətdirir. Təəssüf ki, bu bəzən gənclərimizdə və ümumiyyətlə sahibkarlarımızda yoxdur. Deyir, əşi, nə inirəm, o kursa gedim. Mənim nəyimə lazımdır? Alver gedirdi onsuz. Mən biraz Peak Visa ilə Vizamazdan danışmaq istəyirəm. Vizamazda bu dəqiqə nə qədər böyük bir komandamız var hal-hazırda? Vizamaz və Peak Visa-nın bir yerdə hal-hazırda 27 nəfərli bir komandamız var və bəzi əməkdaşlarımız xaricdədirlər. Filippində balaca bir call center komandamız var. Dubayda balaca bir satış komandamız var. Filippindəki boş vakansiya varsa mən də gedirəm. Yox, Filippinlilərdir onlar. Yəni məhz Filippinlilər bu ünsiyyət məsələlərində çox yaxşıdırlar. Həm də biz çalışırıq xüsusən də Peak Visa-da 24/7 kommunikasiya kanallarımızı açıq saxlayaq. Çünki müştərilərimizin 2022-ci ildə 50% Amerika və Kanadadan olub. Peak Visa-da. Ona görə də o saat rejiminə daha yaxın olduğu üçün Filippini götürmüşük. Düzdür, onlar da yaxın deyirlər, amma yenə də ünsiyyət və s. bacarıqları qlobalda bir ad qazanmış bir millətdir, yəni Filippinlilər mövzusunda, call center mövzusunda. Orada eləmişik və belə bir komanda ilə marketing komandamız buradadır, kod komandamız buradadır, əməliyyatlar komandamız buradadır. Bəli, Bakıdadırlar. Bakıdan bütün Peak Visa-nın başqa Amerikada, Kanadada ofisi var mı? Amerikada qeydiyyatımız var. Amma hələ ki, effektiv istifadə eləmirik. Planlarımız var, müəyyən planlarımız var, o planların üstündə istifadə eləyəcək. Mənim, gəlirliyə çıxıb mı sıfır startuplarınız? Xeyr, hələ ki, tam gəlirliyə çıxmayıb. Yəni, ikisinə bir yerdə baxıram, hələ ki, tam gəlirliyə çıxmayıb, amma üzərində işləyirik, çalışırıq. Neçə ildir artıq? Vizama 8 ildir, Peak Visa. Peak Visa düzdür 2018-də, təsis 2018-də qurulub, amma məhsulun başlama nöqtəsi 2022-nin əvvəldir. Çünki arada pandemiya girdi. Bəli, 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 bəli. Bütün səyahət dünyası dayandı. Bəli, bəli. Sizin biraz bəxtiniz orada biz gətçi olub, boşluq yaranıb. Hal-hazırda bəs növbəti hədəfləriniz nədir? Peak Visa ilə Vizamazdan. Yəni prosedurda, prosesdə ümumiyyətlə necə görünür?
Pick Visa'da məqsəd təbii ki qlobalda top 5 oyunçudan biri olmaqdır. Çox çətindir deyərdim. Çünki rəqiblər bəli, qlobalda çox gözəl oyunçular var, çox böyük oyunçular var, böyük investisiyalar olan startaplar var mövzuda. Düzdür, demək olar hər bir rəqibimiz fərqli rəqəmsal marketing kanalları istifadə edirlər, müəyyən nöqtələrdə kəsişirik və s. Amma bazar çox maraqlıdır, eyni zamanda çox çətindir, müəyyən bariyerlər var. Yəni o qədər də rahat deyil bu məhsulu tanıtmaq qlobalda. Amma üzərində işləyirik, maksimum çalışırıq ki, hər il böyüyək və bu dəqiqəki ən əsas hədəfimiz siz demiş gəlirliyə çıxmaqdır ki, məhsulun ömrünü uzadaq. Vizamaz dedi 8 il bundan qabaq başlayıb da, 2-0-dan başlayanda hansı mənələrlə qarşılaşmışsınız bundan da? Nələr deyirdilər sizə təzə-təzə başlayanda? 2015-də başladıq. Başlayanda bir ilk yanaşmalar həmişə bu olurdu ki, bu startap deyil, bu işi onsuz da turagentliklər görürlər. Buna ehtiyac yoxdur. Bunlar da qınanılası deyil. Yəni, xalqın gözü həmişə tərəzi olur. Amma yaxşı olub ki, bir növ həmişə dayanmamışam. Komanda olaraq dayanmamışıq. İki dəfə düzdür, 2016-2017-ci illərdə iki dəfə olub ki, bir növ qərar vermişəm ki, həqiqətən də bu məhsul ümumiyyətlə bazarda ehtiyac yoxdur. Nəyə görə bunu davam elətdirəm və s. Amma yaxşı ki, dayanmamışıq. Amma hal-hazırda tamam fərqlidir şəkil. Məsələn, Vizamazda böyük şirkətlərlə çalışırıq. Ümumi Azərbaycanda Visa mövzusunda ən tanınmış şirkətdir, buna əminliklə deyə bilərəm. Yəni elə bir şirkətdir ki, fikirləşin ki, bu ölkədə Visa ilə bağlı necə bir çətin sual olsa, o fırlanıb fərlənib gəlib çıxacaq Vizamazın üstünə. Mütləq sonuncu zəng bizə gələcək. O zənglər də tamam fərqli səviyyəli insanlardan gəlir, fərqli şirkətlərdən gəlir və biz buna sevinirik ki, belə bir ad yaratmışıq və ya bir marketinq gözü ilə baxsaq, Google-da girib hal-hazırda da bu məsəl üçün test edə bilərsiniz ki, hər hansı bir ölkə götürün, fərqi yoxdur ölkə. Afrikadan bir ölkə götürün, Karib ölkələrindən bir ölkə götürün, Avropadan bir ölkə götürün, yana da viza sözünü yazın və axtarış verin. Tutaq ki, İngiltərə vizası, nə bilim, Kamboca vizası, Kamerun vizası, atıram hansı olsa. Top 3-də vizamız çıxacaq. Mən bunu əminliklə deyirəm. Yəni, əksər hallarda 1-də çıxacaq, 1-də də çıxmasa top 3-də çıxacaq. Bu özü bir... Uğur deməyim, bir nəticədir deyək. Hə, bir rəqəmsal marketinq nəticəsidir. Əslində brand awareness-dir. Hə, brand awareness-in üzərində təbii ki, 8 il ərzində çox yaxşı çalışmışıq, 30 durmuşuq. Hal-hazırda demək olar rəqəmsal marketinq üzərində elə bir kanal, çox kanallar istifadə eləmirik. Yalnız hal-hazırda Vizamazda bir tək influencer marketinq istifadə edirik. Pick Visa-da isə bütün kanallar istifadə edirik. Vizamazda tək influencer marketinq demək olar bizə kifayət eləyir. Yəni açığı deyək, yəni biz özümüz əməliyyatlar tərəfdən müəyyən qədər çatdırmırıq. İndi o proseslərin üzərində çalışırıq ki, optimizasiyalarımızı eləyək, call centerimizi inkişaf elətdirək, tokenization bir sistemi quraq, bir növ şirkətləşək və daha yaxşı servis göstərək, ümumi strukturu düzəldək, bunların üzərində çalışırıq. Bu siz Azdon bazarına xasdırmı ki, tək influencer marketinq sizin bütün kifayət eləyir dövrü, yoxsa ümumiyyətlə dünyadakı trend ona doğru gedir? Yox, dünyadakı trend deyil elə. Məsəl üçün, Pick Visa'da influencer marketinq işləmədi bizdə. Düzdür, bəlkə də kifayət qədər yaxşı yoxlamadıq, amma ən azından yoxladıq və eyni effekti vermədi. Azərbaycanda belə bir şey görmüşəm. Əgər məhsul kifayət qədər yaxşıdırsa, onsuz da onun müştərisi olur. Çünki boşluqlar bazarda çoxdur, bazarda düzdür, eyni xidməti verən şirkətlər çoxdur. Təklif çoxdur, amma yaxşı təklifdən söhbət gedir ki, siz əgər təklifinizi, mən demirəm ki, biz ideal təklif veririk, bizim də səhvlərimiz olur, bizim də müştəri narazıçılıqlarımız olur və s. Amma istənilən narazıçılığı mümkün qədər yaxşı şəkildə sonlandırmağa çalışırıq. Son vaxtlar demək olar heç kimi imkan vermirik ki, bizdən narazı getsin. Bizim səhvimiz olsa belə özümüz boynumuza alırıq ki, belə bir səhv eləmişik, o səhvi düzəldilməsi üçün bizə şans verilməsini istəyirik. Və s. və s. və çox sağ olsunlar ki, bunu eləyirlər. Və bu yanaşmalara görə hə, müştərilər geri dönürlər bizə. Yaxşı bir kontingent müştərilərimiz var ki, davamlı olaraq bütün viza proseslərini biz edirik. Hə, brand awareness deyək də, sırf brandin haqqında ölkə artıq məlumatlıdırsa ki, bu işi görən belə bir şirkət var, hə, o nöqtədə hə, influencer marketing tək kifayət edə bilər. Bir növ, sadəcə influencer marketing xatırlatma eləyir ki, insanlara ki, biz buradayıq. Viza lazım olsa biz buradayıq. Belə bir yanaşmamız var. Qıfın birinci etabıdır. Müştəri gəlir, artıq siz orada müştərini razı salıb satırsınızsa, o sizin işinizdir. Bəli, bəli, bəli. Əslində o etap bizdə daha asandır, deyərdim bir növ. Çünki əməliyyat komandamız
kifayət qədər professionaldılar bu məsələdə. Fikirləşin 8 ildir o işi görürük. Məsələn, tur agentliyi ilə müqayisə eləsək, turizm agentlikləri həm otel, həm bilet, həm viza, həm səyahət sığortası və s. və digər məhsullar, turlar və s. satıblar bu illər ərzində. Bizdə isə əsas məhsul həmişə viza olub. Viza o qədər keyslər, o qədər problemlər görmüşük ki, bizim özümüzün açığı belə ayrıca bir planımız var ki, otur açıq sırf viza keyslərindən bağlı daxili istifadə üçün bir kitabını yazaq ki, bunun öz daxili istifadəmiz üçün, yəni kənara verməyək bunu. Düzdür, bunun üstündə müəyyən şeylər artıq işləmişik. Özümüzün daxili bir YouTube kanallarımız var ki, öz əməkdaşlarımızın inkişafı üçün istifadə edirik. Köhnə əməkdaşlar öz təcrübələrini bölüşürlər ki, yeni əməkdaşlar onlardan daha rahat öyrənsinlər. Bir fikirdir. Maraqlı keys deyə bilərsinizmi ki, hansı bizim ölkəmizdən amma hansısa bir maraqlı ölkəyə getmək istəyən olub, onun viza prosedurunu həyata keçirmisiniz? Tanınmış ölkələrdən yox da. Maraqlı keyslər çox olub, həddən artıq çox olub. Müəyyən təbii ki, informasiyanın konfidensial tərəfini saxlamaqla bəzilərini deyə bilərəm. Olub ki, çox təcili bir məsələ ilə bağlı iki şəxs Çada getməli olublar. Və Azərbaycandan Çada necə viza almaqla bağlı indi götürüb zəng eləsəz bir Azərbaycanın 10 dənə ən yaxşı turizm agentliklərinə böyük ehtimal heç biri cavab verə bilməyəcək və ya deyəcəklər ki, dəqiqləşdirək. Gedib dəqiqləşdirib belə geri dönüş eləmək çətin olur. Çünki bəzi informasiyalara çatmaq da çətindir. Bizdə məsəl üçün belə bir keys olmuşdu və çox vaxt da çox az idi, çox limitli idi. Fikirləşin ki, bir əməkdaşımız, prosa biz bütün demək olar ölkələri bilirik ki, hansı ölkələrin Azərbaycanda konsulluqları var, sənədlər burada qəbul olunur, hansı ölkələr Ankaradandır, hansı ölkələr Moskvadandır və hansı ölkələr Tehrandandır. Yəni bəzi ölkələr hətta biz Tehrandan müraciət edirik Azərbaycan vətəndaşları, məsələn, Venezuela vizasına Azərbaycan vətəndaşı mütləq Tehrana getməlidir. Bunu bilirik, məsəl üçün Çadı bilirdi ki, Moskvadadır. Fikirləşin ki, o təklif gələn kimi çox dəyərli bir müştərimiz idi. Bütün müştərilərimiz dəyərlidir bizim üçün. Yaxşı cəhddir. Həmin keysdə bir əməkdaşımız, menecerimiz, fikirləşin ki, həmin şəxslərin pasportlarını götürdü, uçdu Moskvaya, getdi Çadın Moskvada olan konsulu ilə görüşdü, həmin gün vizanı aldı və gecə ilə geri qayıtdı. Yəni, bir gün ərzində o məsələni aldı, qayıtdı və həmin insanlar inanmırlar ki, yəni biz onu bir günə həll elədik də. Belə keys olub, sonra çox fərqli keyslər olub. Şimali, misal üçün, Koreya viza almaq istəsələr, eləyə bilərsiniz. Şimali Koreyanın vizası elə bir məsələdir ki, ora mütləq tur alınmalıdır. Hal-hazırda bağlıdır, hələ ki açılmayıb pandemiya məsələsindən sonra. Amma Şimali Koreyada viza ilə bağlı çətinlik yoxdur. Orada mütləq ora tur satan müəyyən şirkətlər var. O turu alanda o viza onsunda gəlir. Ona görə də yəni viza ilə bağlı əslində Şimali Koreya çətin viza alınan ölkə sayılmır. Səyahət çətindir, amma vizası çətin deyil. Ümumi səyahət çətin nə mənada? Yəni yalnız ora getmək üçün iki yol var. Ya Rusiyada Vladivostok və ya Xabarovsk tərəfdən getməlisiniz, ya da bəli, Pekindən mütləq uçmalısınız ki, uçuş ancaq o ikisindəndir. Bir də qatar yolu olmalıdır. Pekindən gediş-gəliş qatar olmalıdır orada. Razıyam. Pekində mən görürdüm Şimali Koreya reislərini. Mən sizin də oxumuşam deyə, hər dəfə görürdüm. Dedim, abın kim gedir görəsən, amma mütləq Şimali Koreyalı. Yox, qorxdum, dedim ki, aparacaqlar. Bəs çətin viza alınan ölkələr siyasında misal sansılar deyə bilərsiniz, 3-4 dənə. İki qrup çətinliyi var. Bir, profilə görə olan çətinlik. Bir də ölkələrin bir növ özünü bağlamaq yanaşmasına olan çətinlik. İkinci qrup desək, bəlkə siyahının ən başında mən deyərdim Türkmənistan gəlir. Cəmi dənizin o tərəfi, Xəzər dənizinin tam qarşı tərəfidir, amma ölkə bağlıdır və çox çətin alınır ora viza. Bir növ hamıya vermirlər, çətinliklər yaradırlar və s. Bir də müəyyən Afrika ölkələri var ki, eyni yanaşmalar var. Amma sırf sizin profiliniz həmin vizanın alınmasına uyğundurmu sualına cavab verdiyidə isə, burada deyərdim yəqin ki, Avstraliya, Yeni Zelandiya, İsrail, İngiltərə, ümumi, yəni Birləşmiş Krallıq, Amerika, Kanada. Yəni bir növdə insanların ən çox köçüb yaşamaq istədiyi, ən böyük immiqrasiya riski olan ölkələr. Hə, çatdı, başa düşdüm əlbəttə. Və bunda ölkələr çətindir. Sırf müddətlə bağlı da var məsələ. Məsəl üçün Azərbaycan vətəndaşları Çiliyə çox gec alırlar vizanı. Məsələn, mənim qardaşım axırıncı dəfə, mən özüm Dubaydan müraciət eləmişdim, qardaşım Moskvadan, Moskva üzərindən müraciət eləmişdi. Qardaşım 3 ay aldı məsəl üçün Çili vizasını. Bəli, bəli. Onun müraciət üçün də yenidən getməli yanvarda. Fikirləşin ki, sentyabrdan başlayaraq planlaşdırma eləməyə də çox uzun çəkir. Eyni şəkildə də Tanzaniyanı 2 ay gözləmişdik. O elə ölkələr var ki, bizi 3-cü qrup ölkə kimi sayır və bunun üçün bu proses gedir immiqrasiyaya, fikirləşin ki, Moskvaya pasport gedir, oradan informasiyalar ötürülür immiqrasiyaya, orada da təbii ki, müəyyən bürokratik əngəllər və s. Bəlkə də kimsə orada sadəcə bir peçat vurmalıdır, ora bir nöqtə qoymalıdır, bir imza atmalıdır, o imzanı qəsdən və ya
öz kefini 2 aydan sonra atır. Bugün kefim yoxdur, saxlayın sabah gəlsin. Bəli, bəli, bəli. Yəni nə oldu? Bu boyda Amerika, bu boyda İngiltərə, o qədər insan axını olan ölkələr, o qədər müraciət olan ölkələr bu qədər sadə formada prosesi apara bilirlər, amma siz uzadırsınız. Bəli, bəli, bəli. Bəs sizin timin içərisində sizin qədər gəzən var mı? Ümumiyyətlə siz belə bir şərait yaradırsınızmı ki, sizin tim də getsin, o vizə prosedurlarını özləri keçsinlər? Belə bir şərait yaradırsınız? 100% bütün komandamız səyahətçilərdir, hamısı səyahət edirlər. Və mən demişəm ki, məni kim keçsə gəlib direktor ola bilər. Hamısı fərqli ölkələrə gedirlər, maraqlı səyahətlər eləyirlər. Bütün komandamız səyahəti sevən insanlardır. Biz özümüz seçimlərdə buna fikir verir. Düzdür, səyahəti sevən, sevməyən insan varmı sualım versə? Yoxdur, mən. Yoxdur məncə də. Amma sevməklə eləmək fərqli bir şeydir də. Adamlar var ki, deyir, mən səyahəti çox sevirəm. Deyirəm, okey, axırıncı dəfə səyahət eləmişsən. Deyir ki, məsəl üçün deyir, nə bilim, tutaq ki, Gürcüstana və ya Türkiyəyə. Amma bilirəm ki, bu insanların pulu var da, yəni insan normal gəlir qazanır və s. Amma material bir, maddi bir məsələlərə yatırım eləyir və s. Deyirəm, okey, sən bəs özün, şəxsi sağlamlığın, şəxsi inkişafın və ya nəyə görə, məsəl üçün də ildə sənin özün imkanın ola, niyə ildə heç olmasa 2 dəfə tamam yeni bir ölkələr kəşf eləmirsən, niyə Afrikaya getmirsən, niyə Asiyaya getmirsən, niyə Taylandı görməyəsən, Yaponiyanı görməyəsən, yaxşı, okey, Avropaya getdiniz, lap yaxşı. Sonra deyilmələr, get Dubai, Türkiyə. Bəli, bəli, çox passiv bir yanaşma. Kimi ki, maliyyə cəhətdən bunu eləyə bilmir, bu insanları çox gözəl başa düşürəm. Təbii ki, Türkiyəyə getmək, hətta Dubaya getmək və ya Gürcüstana getmək qat-qat daha ucuz başa gəlir, bu aydındır. O insanlara heç vaxt mən sorğulamaram, amma kimlərin ki, imkanı var və getmirlər də, elə hiss edirəm ki, həyatda çox maraqlı bir kitab var və o kitabı heç vaxt oxuya bilmir. Gözlərin qabağında da o kitab, amma o kitabı heç vaxt alıb oxumurlar. Çox gözəl, hətta bununla bağlı bir söz var, deyil, dünya sadəcə Bakıdan ibarət deyil, çıxın kəşf edin biraz. Bir də şey yanaşması var, insanlara səyahət bahalı bir şey kimi gəlir. Yəni, onu lüks bir şey kimi görürlər, amma əslində mənzərə deyil. 100%, yəni hal-hazırda vasitələr, imkanlar çox dəyişir. Düzdür, quru sərhədlərimiz bağlıdır, amma bağlı olmayanda belə Gürcüstan üzərindən uçma imkanlarımız vardı, ondan istifadə edirdilərmi? Hal-hazırda Abu Dhabi üzərindən vizer vasitəsilə yaxşı imkanlar var, yaxşı ölkələr var, onu istifadə edirlərmi? Otel olmasın, hostel olsun, hostel olmasın, nə bilim, müəyyən hər ölkədə demək olar Azərbaycanı tapmaq olar müasir dövrdə. Surfing olsun, bəli, yəni vasitələr çoxdur. Əgər istəyən adam, o qədər adam var ki, çox minimal büdcələrlə gedib dünyanı gəziblər və s. İndi də gəzirlər, azərbaycanlılarımız var ki, üstlərində heç bir pul olmadan dünyanı gəzirlər hal-hazırda. Məsələn, zamanı o xaricləri soruşanda ki, neynirsən, deyir, bu qədər pulla dünyanı gəzirəm. Mən şoka düşürdüm ki, biz Bakıda illərlə pul yığırıq ki, bu bahalı səyahətə gedəcəyəm. Onlar çox kiçik düşünürlər və daha həz yönümlü baxırlar. Belə bir sual verim, o dədə babadan gəlir. Çox gəzən bilər, yoxsa çox oxuyan sizə baba bəy? Yəni 74 ölkədən sonra nə fikirləşirsiniz? Çox gəzən də çox bilər, çox oxuyan da çox bilər, amma gəl bir müqayisə eləyək də. Məsəl üçün, Taylandla bağlı çox yaxşı bir kitab var əlimizdə. Tutaq ki, Lonely Planet jurnalının buraxılışı var. Taylandın bütün maraqlı yerlərini göstərir, restoranlarını göstərir, nəm o və s. Tutaq ki, oxuduq bunu. Okey, ingilislərim, so what? Okey, yəni bunun qatdığı bizə dəyər çox klassik bir dəyərdir də. Okey, o məktəbdə, universitetdə və ya hər hansı bir cəmiyyət arasına çıxanda bizim özümüzü belə bir ağıllı göstərə bilər ki, Bangkokda bir çox yaxşı restoran var. Amma bir dənə adam çıxsa soruşsa ki, olmuşsunuzmu orada? Desəsiniz ki, yox, bunun heç bir dəyəri olmur da. Yəni, bilirəm ki, orada Bangkokda bir restoran var. Bir də var ki, çox minimal bir büdcə ilə durursunuz, həqiqətən də gedirsiniz Taylanda və onlar orada olan hadisələri, məsələləri, o cəmiyyəti, o mühiti öz gözlərinizlə görürsünüz və onu ilə geri qayıdırsınız. Bu insanı 100% dəyişir. Mən hər səyahətdə dəyişib qayıtmışam, indi də hər səyahətdə dəyişib qayıtıram. Hər dəfə yeni getdiyim ölkələrdə çox fərqli hissləri yaşayıram və heç bir hisslər də bir-birinə oxşamır. Hər ölkənin özünün fərqli atmosferi olur, fərqli insanları olur, fərqli mətbəxi olur, fərqli musiqisi olur və insan çox fərahlanıb qayıdır hər bir, xüsusən də qeyri-Avropa ölkələrindən. Bəli, Avropa, okey, Avropa əladır. Avropanı demirəm ki, sevirəm, Avropanı sevirəm. Barselonanı sevirəm, Amsterdamı, İstanbulu, Praqanı və
veya digər şəhərlər veya İtaliya olsun. Yəni sevməmək mümkün deyil Avropanı, çətindir. Amma o birisi o digər qitələrə gedəndə, məsələn Cənubi Amerikaya gedəndə adam tamam özünü başqa dünyada hiss eləyir. Yəni deyir, okey, bu insanlar necə bir baxış açısına malikdirlər, necə fərqlidirlər, necə tamam fərqli cür hadisələrə baxırlar və s. Onlara baxandan sonra başlayırsan öz beynində öz etdiyin gündəlik həyatda olan addımları analiz eləməyə ki, adi bir məsələyə mən niyə əsəbləşirəm? Niyə belə reaksiya verirəm və s. da və ya biz nə qədər gör mentalitetin köləsi olmuşuq da və sizə artıq illərlə sizin beyninizdə qurulmuş, mən də bu cəmiyyətdə böyümüşəm, mən də Azərbaycanda böyümüşəm. Amma o mentalitetlə o gəlib o 22 yaşa çatmışam. İlk dəfə səyahətimi 22 yaşımda eləmişəm. 22 yaşımda birinci dəfə xaricdə gördüyüm şeylər mənə çox belə dedim, bunlara baxa, bunlar neyin illərdir, bu nə həyat tərzidir və s. İndi 34 yaşım var, yenə də onlara baxıram, deyirəm ki, bu nə həyat tərzidir, mən yaşayıram da. Yəni bir növ tamam şəkili öz tərəfimə çevirmişəm ki də, bəlkə biz isəf, yəni həqiqətən də baxarsan ki, sonda həqiqətən də müəyyən nöqtələrdə 100% biz idi, bizim yanaşmamız yanlışdı həyata. Maksimum zövq almaq lazımdır, hər şey olduğu kimi həyatda qəbul eləmək lazımdır və s. və s. və s. Ən çox şoka düşdüyünüz mədəniyyət hansıydı sizin? Hansı ölkənin mədəniyyətidir, belə deyim? Şoka düşdüyüm. Yəni sizdə çox müsbət şok salmaq deyək. Sırf mühit olaraq nədənsə Samoa ağlıma gəldi. Samoa? Aha, yəni Sakit Okeanda balaca bir adadır. Balaca deyil, qismən də, yəni Fijinin yaxınlığında bir adadır və əslində ora turistlər çox az gedirlər. Maraqlı gələn o insanların çox belə rahat həyat tərzi idi. Heç nə elə bir ki, dünya onların veclərində deyildi ki, 3-4 saat aralıqda orada o qədər inkişaf eləmiş Yeni Zelandiya var və Samoa var. Samoa elə bir ki, balaca bir kənddir və insanlar orada xoşbəxt yaşayırlar. Yəni çox uzağa getmir, orada Fiji ilə Tuvalu var ki, bəli, bəli, bəli. Turist dünyası oradadır. Bəli, bəli, biz elə Samoa Fijidən uçmuşduq. Aralarında çox böyük bir uçurum var da və bu uçurum pis uçurum deyil əslində. Biri var ki, görəsən ki, bunlar kasıblar, yox, kasıb da deyirlər. Yəni kasıblıq nədir? Gəlin onda ona gəlmək lazımdır ki, bu adamların gündəlik yeməkləri var, xoşbəxtdirlər. Yəni bu ikisi ilə özü ciddi nüanslardırlar. Onlar bəlkə o həyat tərzinə, bəlkə o həqiqətən də bir növ razı idilər. Eyni halı Kubada da gördüm məsəl üçün. Kubada da baxırsan ki, kasıblar, heç nələri yoxdur, amma baxırsan ki, xoşbəxtdirlər. Kaş biz də kasıb olardıq, amma xoşbəxt olardıq, yəni xalq olaraq. Amma bizdə şəhərdə çıxa, bir küçə ilə gedək, kiməsə smaylik göstərsin, yəni azcı gülüş göstərsin, oğlanlar tamam başqa cür qəbul eləyəcək, qızlar tamam başqa cür qəbul eləyəcək və heç biri də yaxşı qəbul eləməyəcəklər. Yəni, bu niyə? Mədən gülüş yoxdur, gülüşə xəsrət deyil. Gülüş yoxdur, rəngli geyimlər yoxdur. Yəni, bunlar çox belə kənardan bəlkə adi görsənə bilər, amma cəmiyyətin bir güzgüsüdür də. Niyə? Amma bu da dəyişir məncə. Müəyyən qədər maşınlarımız da yox, tamısı qara maşın. Bəli, bəli. Elə bir lüks qaradır. Düz qlobalda da maşında bu qaranın lüks olma məsələsi var, amma son zamanlar fikirləşirəm ki, Azərbaycanda da bu dəyişir. Xüsusən baxıram ki, daha gənc nəsil daha rəngli geyinirlər, daha maraqlı geyinirlər, daha bir növ zövqlü geyinirlər. Gülüş daha çox xaricə çıxdıqca və xaricilərlə və s. ünsiyyətdə olduqca gülüş formalaşır insanların üzündə. Düzdür, üzdə o gülüşün olmamasının arxasında çoxlu fərqli faktorlar dayanır. Yenə də insanları qınanılası deyil, cəmiyyətin də problemləri və s. çoxdur. Amma ümid eləyək ki, bu ildən ilə daha yaxşı olacaq. Problemlər bütün cəmiyyətlərdə var. Sadəcə bəzi cəmiyyətlər o problemləri önəmsəmir. Bizdə isə ən kiçik problemi bizim həyatımızın mərkəzinə qoyub, keçib onun ətrafında fırlanıb, o kaosdan bəslənirik deyə düşünürəm. Yəni, qırağa çıxanda ama görürsən ki, adam önəmsəmir də. Yəni, bizim ölkəmizə misal üçün, həyatı boyunca işləmək üçün yaşayan insanlar Samoada bəlkə də tezdən durur, gedir dənizin qırağında oturur, balığını yiyir. Yanaşma fərqlidir. Mən sizin profilə baxanda çox maraqlı bir şey gördüm. Braziliyadan sonra İslandiya, ondan sonra da Papua Yeni Gvini. Çox üç fərqli, çox uç mədəniyyətlərdir. Bu üçün arasında necə bir his keçirdiniz? Yəni mən çox fərqli, biri şimal, biri Cənubi Amerika, biri də ki, ümumiyyətlə mədəniyyətin olmadığı bir qəbilə idi. Nə fikirləşirsiniz o üçün arasında? Emosiyamız nə idi onlar, orada yaşadığınız emosiyalar? Üçü də fərqlidir, üçü də gözəldir, üçünə təkrar gedərəm. Elə ölkələr var ki, bir də getmərəm. Amma elə ölkələr var ki, hər il getmək istəyərəm. Məsələn, Braziliyaya hər il getmək istəyərəm. Çox fərqli bir ölkədir və çox xalq olaraq da çox rahat bir xalqdılar. Bir növ elə bir ki, bəlkə mənə elə gəlir, elə bir ki, stresdən uzaq və ya stresi tanımayan bir xalqdılar və ya stresi yaxın buraxmayan bir xalqdılar. Əyləncə üçün yaşayır. Əyləncə üçün də tam deməzdim.
Deyərdim ki, sağlamdılar. Gündəlik olaraq idmanla məşğul olurlar. Yəni, idman növlərinə də fikir versiniz. Braziliya demək olar, bütün idman növlərində, qlobalda, hamısında öndə, top 5-də, top 10-da olan ölkədir də. Öz sağlamlıqlarına fikir verirlər. İnkişaf cəhətdən kifayət qədər, düzdür, korrupsiya da yüksəkdir, amma inkişaf cəhətdən də kifayət qədər inkişaf eləmiş ölkədirlər. Məsələn, startap mövzusunda kifayət qədər qabaqdadırlar. Özləri içində bir xoşbəxtli bir yanaşması yaradıblar. Braziliya həm böyüdü, bütün əyalətlərin də hərəsi elə bir ayrıca bir ölkədir. Amazonla São Paulo tamam fərqli dünyalardılar. Rio de Janeiro ilə nə bilim başqa haran demindim mən İguazı çox hələ yorularımda İguazu-san tərəf məsəl üçün tam başqa ölkələr kimi bilə xalqlar da fərqlənirlər hətta. Onlar əyalətlərində çox xalqların qarışmasıdır da Braziliya. Məsələn Portuqallar var, yerlilər var, italyanlar, ispanlar, fransızlar, almanlar, alman kəndləri var. Məsəl üçün axırıncı dəfə bir bungee jumping eləməyə getmişdik. Urubici adında bir yerdir. Həmin ərazi almanların yaşadığı bir yerdir Braziliyada. Amma məsələn və bilmirəm bilirsiz yoxsa yox, Oktoberfest Münhendən sonra dünyada ən böyük keçirilən Oktoberfest şeydə keçirilir. Braziliyada keçirilir. Bəli, bəli. Orada bir alman şəhər var. İndi adını yadıma sala bilmirəm. Blumenau. Blumenau adında bir şəhər var. İkinci ən böyük Oktoberfest orada keçirilir. Mən özüm şokda. Heç adam elə gəlir. Amma çox böyük bir alman cəmiyyəti var orada. Yəni vaxtı ilə köçən almanlardılar. 1-ci 2-ci dünya müharibəsi zamanlarında köçən almanlardılar, yaradıblar. Yəni Braziliya tamam böyük bir mövzudur ayrıca. İslandiya birinci dəfə idi ki, kamp həyatını deyərdim ki, çox yaxşı bir formada yaşadıq. Ailəlicə, balaca uşaqla kamp həyatını yaşadıq və çox bəyəndim. Hava düzdür, müəyyən qədər soyuq idi, amma adanı demək olar tam əhatələdik. Şəlalələr, qeyzerlər. Məncə orada tamam fərqli dünyadır. Tamam fərqli dünyadır. Oranın da xalqı tamam fərqli cür bir xalqlar. Onlar da elə bil ki, onlar da öz xoşbəxtliklərini tapıblar. Və tamam fərqli formada tapıblar da, belə, onlar da çox belə sakit, yenə də mənə stresssiz gəldilər və s. və s. və s. Papua... Dünyada bir dənə stresli ölkə azıbdan qaldı. Yox, stresli ölkələr var. Stresli deyəndə ki, stresli ölkə deməyimiz belə qəribədir. Amma o fərqli, yəni tam razıyam sizdən ki, yəni onların, İslandiyalıların özü də başqa bir dünyadadır. Yəni, məncə, əhali azdır, biraz izolasiyada qalıblar. Torpaq və mühit tamam fərqlidir, adaptasiya olur. Əslində çox maraqlıdır. Yəni, bax, bizim özümüzün, xalqımızın bu qədər tarixi var da. Görün, bizdə sivilizasiya nə vaxtdan başlayıb? İslandiyada sivilizasiya nə vaxtdan başlayıb? İslandiyaya birinci köçlər, mən bildiyim qədəri ilə bu vikinglər və s. də məsələsində 11-ci əsrdir yoxsa? Yəni, o aralardır da. Yəni, eramızdan əvvəl orada heç kim olmayıb. Bu dəqiqdir. Yəni, onlar hansı ara o cür inkişaf edib bu nöqtəyə gəlirlər, çatdılar və bu inkişaf son bir əsrdə olub. Son bir əsrdə davranış necə dəyişib, onlar necə qalxıblar və bir növ biz necə yerimizdə qalmışıq. Yəni, bu çox belə maraqlı faktorlar, çoxlu təsirlər var. Adamların əldəki resurslar nədir, bizim əlimizdəki resurslar nədir? O müqayisə vapşa adamı şoka salır. Bəli, bəli, düzdür, biz çox çətin coğrafiyadayıq da, bizim ətraf qonşularımıza baxsaq. Gürcüstan və Türkiyənin kənara qoysaq çox çətin məsələdir. Çətin məsələdir. Həqiqətən çətin məsələdir. Amma onlar biraz o tərəfdən şanslıdırlar. Adamın yəni su da qurudan götürən Danimarka, Norveç, İsveç dünyanın bir dəqiqə ən yaxşı yaşayış səviyyəsi olan yerləridir. Bəs Papua Yeni Qvineya necə idi? Yəni nizə atmaqdan başqa. Çox maraqlı idi. Biz ora 7 vulkan proqramı daxilində getmişdik və mən və qardaşımın belə bir məqsədimiz var ki, bütün qitə və materiklərin ən hündür vulkan və dağlarını qalxırıq. 7 vulkan və 7 summit proqramlardır bunlar. Qlobal proqramlardır. Və Okeaniya materiki deyək və ya bölgəsi deyək. Oranın ən hündür vulkanı Papua Yeni Qvineyada olan Kilauea vulkanıdır. 4300 neçəsə metr idi. 4317 metr nəsə belə bir hündürlüyü var. Və bura qalxmaq üçün getmişdik. Əslində biz üçün o bir nağıl kimi bir səyahət idi. Axıra kimi elə 100% əmin deyilikdik ki, elə bir gedib o ölkəyə çata biləcəyik də. Doğrudan da çox çətindir o ölkəyə çatmaq fikirləşin ki, Bakıdan Dubaya uçmuşuq, Dubaydan Singapura uçmuşuq, Singapurdan Port Moresby var, ölkənin paytaxtı ora uçmuşuq. Port Moresby-dən də balaca bir şəhər var şimalda, bu Mount Vinson adında bir şəhər var, ora uçmuşuq. Oradan da maşınla getmişik həmin yerə də. 3-4 gün yol getmişik. Hə, rahat bir 3-4 gün yol getmişik və bunu da biz 5 nəfər bir yerdə elədik, 5 dənə azərbaycanlı bir yerdə elədik. Bu 5 nəfər azərbaycanlı qardaşım çıxmaq şərti ilə digər 3-ü yaxın dostlarımdır, yaxşı münasibətdə olduğum qardaşlardır.
Və onlarla hər birindən neçə ildir danışırıq ki, bir yerdə səyahətə gedək, bir yerdə səyahətə gedək. Heç cür almır. Üçü də çox maraqlı səyahətçilərdir onlarda. Və onlar bu dəfə dedim ki, bu elə bir tilsimi qıracağam. Hamını bir yerdə mən Papuaya aparmalıyam. Bu həqiqətən də çox belə bəxtdən gəldi, alındı ki, beşimiz bir yerdə, hə, getdik Papua Yeni Qvineya, çox maraqlı oldu. Həm vulkana qalxdıq, həm yerli qəbilələrlə görüşdük. Çox maraqlı qəbilələr var idi, çox qeyri-adi qəbilələr var idi. Hələ biz ölkənin çox balaca bir hissəsində olduq da. Ölkə çox böyük ölkədir və elə yerləri var ki, hələ ora sivilizasiya çatmayıb. Adamlar hələ də real tayfa şəraitində yaşayırlar, qəbilə şəraitində yaşayırlar. Sonra bəzi hələ qaydandan sonra bir kitab aldıq, o kitabın içərisində şəkillərini gördük ki, bəzi qəbilələr var ki, onlar elə bil suda quruda yaşayan kimi bir qəbilələrdilər. Evlərini suyun içərisində tikirlər, nəm də belə şeylərin üstündə, tirlərin üstündə bangalo, amma qəbilə bangaloları da. O tamam fərqli bir şeylərdir. Onu da fikirləşirik ki, qardaşımla mütləq bir dəfə, elə bil ki, ölkənin şimalında da ora çatmağa da çətindir. Amma demişik ki, mütləq bir dəfə təzədən ora qayıdacaq, həmin qəbilələri görmək üçün real həyatda. Həqiqətən də sivilizasiyadan tamamilə uzaqdır. Özləri buraxmırlar sivilizasiyanı, yoxsa sivilizasiya onlara çatmır? Son zamanlar artıq çatıb və bir çox qəbilələr artıq demək olar, assimilasiya olurlar. Düzdür, əksəriyyəti çalışırlar ki, adət-ənənənin bir şov şəklində də olsa saxlasınlar. Bizim getdiyimiz qəbilələrdən artıq böyük bir hissəsi assimilasiya olmuş qəbilələr idilər və biz üçün sırf onu şov xarakterli kimi düzətmişdilər. Amma 2 ay bundan əvvəl, məsəl üçün, Efiopiyada yeni qəbilələrdə idik biz, ailə olaraq. Orada olan qəbilələr isə real qəbilələr idilər. Onlar assimilasiya olmayıblar, olduğu kimi real yaşadıqları şəraitdə getdi gördük onları. Onların özlərin qaldıqları çadırlar və s. və s. Yox, təhlükəli deyildi. Xüsusi turlardır, xüsusi proqramlardır ki, onların özləri də oradan gəlir qazanlarda, bir növ turistlərin gəlib görməyi, onlara şovlar və s. göstərmələri. Amma burada artıq real şəraitləri gördük ki, bunlar burada yaşayırlar, belə ova gedirlər, bunlarla qidalanırlar. Hətta o qəbilələrin özlərinin iki versiyası var da, o köhnə qəbilələrdə olduğu kimi əkinçiliyi ilə məşğul olanlar, maldarlıqla məşğul olanlar. Yəni, sırf qəbilələr var, bir də şey var, balıqçılıqla məşğul olanlar. Çay sahilində olanlar balıqçılıqla məşğul olurlar, yəni qidaları balıqdır, ellər var ancaq qoyun və maldarlıq və s. bunun üzərində. Bəli, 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 konkret o formatda da yaşayırlar. Bəziləri hətta sərhəd zonalardaydılar, o sərhəd zonaları olanda bəzən olur ki, Sudanla və s. problemlər və s. olur sərhəddə. Hətta silah paylayırlar onlara ki, öz ərazilərinizi qoruyasınız və s. və s. Belə maraqlı yerlərdir. Yaşamalı yeri deyil. 100%, 100%. Yəni, Efiopiyaya bir də gedərəm mi? Gedərəm, çünki orada yenə də maraqlı qəbilələr var idi ki, onları görmədi. Məsəl üçün, bir qəbilə var, Bodi adında bir qəbilə var ki, onların bir mərasimi olur. Bəyləri, uşaqları belə müəyyən müddət çoxlu yedizdirirlər. Kimin qarın nahiyəsi daha böyüdürsə, o daha hürmətli sayılır cəmiyyətdə. Bizimkilər aparsınlar. 100%, yəni onu bir neçə dəfə bölüşüblər bizdə səyahətçilər. Ki, yarış keçirilir və hətta həmin adamlar nüfuzlu sayılır, qəbilə başçısı hətta ona uyğun seçilir. Xanımları belə kimin qarın nahiyəsi böyüdürsə, onlar seçirlər. Yəni, kimlə evlənməyi və s. 100%, yəni haradansa bir bağ olar bizdə. Bəs yaşadığınız maraqlı bir keyslərdən bir neçəsini danışa bilərsinizmi? Baba bir səhətdə yaşadığınız. Ya da ki, pis ola bilər, yaxşı ola bilər. Yəni, hər zaman insanlar yaxşıya fokuslanır, amma başda gələn bir mənfaat edə ola bilər. Braziliyaya birinci dəfə getməyimlə bağlı deyə bilərəm. Mənim getdiyim şəhər Juiz de Fora şəhəri idi və ora 2013-cü ildə bir sosial layihə keçirməyə gedirdim. Buradan danışanda evlə bağlı və s. elə bir sualım olmadı da, çox belə həyəcanlı idim ki, Braziliyaya gedirəm, çünki Braziliya mənim elə bir uşaqlığımın ölkəsi idi və uçdum buradan Rio de Janeiro-da qarşıladılar və oradan avtobusa mindirdilər məni ki, öz şəhərimə gedim və Braziliyada ingilis dili bilmək səviyyəsi həddən artıq aşağıdır, yəni çox 1%-in altındadır yəni insanların, bəli, demək olar əksəriyyət bilmir və mən də buradan gedəndə yadımdadır ki, atam mənə demişdi ki, yəni harada qalırsan qal, bir dənə favellada qalma. Belə bir yanaşma var idi. Mən də heç dedim, abi, boyda ölkədən ürəyli gəlib mən favellaya düşərəm də. Yəni, bunun olma ehtimalı həqiqətən də çox aşağı idi. Getdim, çatdım Rio de Janeiro-ya, oradan avtobusa mindirdilər və dedilər ki,
səni Rue de Fora'nın avtobus dayanacağında qarşılayacaqlar, əllərində plakat və s. və s. Oxşum Azərbaycandan qonaq gəlir. Mən də sevincəymişəm, 8-də mindim, saat 11-də çatmalıydı, 3 saatlik yoldu. Yolda düşdü propkaya tıxaca maşın və gəldim, çatdım ora 3-ün yarısı. 3-ün yarısı düşdüm avtobusdan, baxıram, heç kim yoxdur da. Adamlar da hamı tələsirlər belə, həm də təhlükəli ölkədir biraz. Və bir xanım var idi ki, yadımdadır ki, o biraz ingiliscə bilirdi mənlə eyni avtobusda. Öz telefonumda da zaryatka qutarır, şarj çox az qalıb, 3-4% şarjım qalıb. Yaxınlaşdım, dedim ki, onlar bir dənə sizin nömrədən zəng eləyim. O da mənə başa düşdü, yaxşı sağ olsun. Tez bir dənə nömrəni açdım, onun telefonundan yığdım. Zəng elədim ki, bəs mən gəlmişəm, mən heç kim qarşılamadı, adresi bilmirəm, zəhmət olmasa tez bir dənə mənə adresi göndərin. Elə bir ki, məni qəbul eləyəcək ailənin oğluydu. O ingiliscə bilirdi. O da attı mənə, adresi götürdüm, super. Xanım getdi, mən qalmışam tək. Yaxınlaşdım taksilərə. Adresi uzatdım belə. Mənə də deyiblər ki, heç nə danışma, sadəcə adresi ver, min taksiyə get. Verdim, baxıram, taksi baxır belə adresə mənə baxır, adresə baxır, mənə baxır. Sonra belə-belə elədi əli ilə bütün taksi şoförləri yığışdılar belə maşının başına. Mən oturmuşam maşının içərisində gözləyirəm də, belə biraz da həyecanlı ki, nə baş verir? Gecədə həm də biraz narahatam. Başladılar öz aralarında danışmağa ora-bura, axırda zəng elədilər dispeçerə, mərkəzə. Dispeçer tapdı ki, bu adres hardadır. Dedim, bu adres harda ola bilər ki, bu taksi şoförləri bilməsin. Taksi şoförləri adətən şəhəri çox yaxşı tanıyırlar. Babşım, çıxdıq yola. Gedirik, gəldi, girdi Rue de Fora şəhərin içərisinə və şəhərin içərisindən də çıxdıq. Gəldik, bir dənə favela keçdi, ikinci favela da döndü, favelanın içərisinə girdi. Dedim, heç nə. Uca saat da gecdir, uca bir 5 saat var. Uca alatoranlıqdır da. Baxıram ki, küçədə adamlar var da. Baxırsan ki, normal bu vaxtı kim küçədə olar da. Elə bir dövrə vurduq favelanın içərisində. Belə dağın ətəyində kim bir şeydir, faveladır. Bir dənə dövrə vurduq, tapa bilmirik evi. Çünki heç nəyim yoxdur da. Deyirəm ki, kimsə məni qarşılayacaqmı və s. Bilirəm ki, adresi faveladır da. Evlər bildiyiniz kimi çox sıx-sıxadır. O nömrəni axtarır taksi sürücüsü. Bir əhatə, iki əhatə, üçüncü əhatəni vuranda bir dənə oğlan belə atdı özünün maşının qabağına belə. Belə taksi baxıram ki, taksi sürücüsü məndən daha çox şokdadır da. Mənə baş verir. Gəldi mən tərəfə oğlan əli ilə belə-belə elədi ki, açdı pəncərəni. Mən də buna baxıram ki, açım açmayım. O dedi ki, yəni göz qaşı nə eləyir ki, yəni eləyə biləcəyimiz bir şey yoxdur da, bu dəqiqə bizə əhatə alacaqlar. Açdım, pəncərəni açan kimi qaqaş qayıdı ki, baba, sən demə mənim evi gəlməyidi. Mən də düşdüm maşından, gəldim qaqaşı qucaqlamışam, belə yaxşı kitabdan mənzərə. Sər-sər açılıb, çıxmışam belə pəncərədən baxıram belə. Favelanın tam ortasındayım da. Ümumi 7 həftə orada qaldım, amma çox maraqlı oldu. Yəni, o həyatı yaşamaq, gündəlik olaraq silah səsləri, adi bir şeydir də, yəni silah səsi olsun, hadisələr olsun və s. Amma belə deyim ki, başıma nəsə gəldi, yox. 1-2 gündən sonra başladım artıq məhəldə olan hamı ilə salamlaşmağa, hey, nəvində, oşuna hamı bilirdi ki, mən qonaq gəlmişəm. Hörmət var idi, belə o cəhətdən adamların elə şey yoxdur ki, bir qonağa qarşı artıq hərəkət eləyəcək bir insanlar deyildir. Elə bil ki, hər favela bir cəmiyyət kimi bir şeydir. Hamı demək olar bir-birini tanıyır. Hamı bilir ki, bu insan hara gəlib, informasiya bölüşülür və nəyə görə gəlib. Mən də ora sosial layihəyə keçməyə keçmişəm. Gedmişəm ki, universitet tələbələrinə öz bizneslərini necə başlamaq olar haqqında təlimlər keçim. O yaxşıdır, informasiya sıraz bölüşülür. Bizdə kimi də xalalar hamısı bir dənə paylayır. Baba bəy, hər insanın həyatında bir dönüş nöqtəsi olur da, bir hadisə olur ki, insanı dəyişir. Sizin həyatınızda bir dönüş nöqtəsi nə vaxt olur və ya o hadisə nədir? Böyük ehtimal deyərdim ki, 2010-cu ildə İsveçrədə Cenevrə Universiteti var, o universitetə qəbul almışdım. Düzdür, o universitetə qəbul alana kimi də bəlkə bir 20-30 dənə yaxşı fərqli xaricdə təhsil proqramlarına balaca böyük müraciət eləmişdim. Hamısından imtina almışam indiyə kimi. Və ona qəbul almışdım və bütün həyatımın ümidlərini elə bir ki, ona bağlamışdım ki, gedirəm İsveçrədə oxumağa. Universitetə çox sevirdim, İsveçrəni çox sevirdim. Hələ də İsveçrədə olmamışam. Sevirdim və o vaxt dövlət proqramı var idi. Demək olar, mənlə eyni patokda oxuyan bütün uşaqlar, kimkilər ki, müraciət eləmişdilər o proqramı. Demək olar, hamı getdi, mən gedə bilmədim. Və elə fikirləşirdim ki, həyatım o nöqtədə dayandı, daha
depressiya, ora bura, yəni bundan sonra mən nə edəcəm? Bütün ümidlərimi elə bir ki ona qurmuşdum da. Və fikirləşirəm ki, o mənim həyatımın çox böyük bir dönüş nöqtəsi idi. Yaxşı ki getməmişəm. Çünki bugünkü həyatımdan, bugünə kimi elədiklərimdən və s. zövq almışam hamısından, həmin gündən başlayaraq dəyişən həyatım və s. Və bunun arxasınca da Isaac adında bir təşkilat var idi. İndi də var. Qlobal İngilis dilli tələbə təşkilatıdır. Həmin təşkilat vasitəsilə dünyanın 4 fərqli ölkəsində Braziliyada, Şrilankada, Meksikada və Cənubi Afrikada sosial layihələr keçmişəm. Həmin proqramla getmişdim Braziliyaya. O təşkilatın fikirləşirəm ki, həyatımda çox ciddi təsiri olub. Çox yaxşı dostlar qazanmışam orada, çox yaxşı bir mühit qazanmışam. Və onun da arxasından böyük ehtimal Ernst & Young şirkətinə qoşulmağım mənim həyatımda dönüş nöqtələrindən biridir. Çox gözəl bir şeydir o. Bir şey alınmayıb, amma bir çox şey alınıb. Bəli, bəli, bəli. Həyatımızın statı olsa nə olardı, baba bəy? Yəqin ki, never give up olardı. Yəni, heç vaxt təslim olma. Bugünə kimi hələ ki budur. Bəlkə bu dəyişə bilər. Bu da 100% deyil ki, həmişə bu belə qalacaq. Bəlkə mən də nələrdəsə nə vaxtsa təslim olacağım. Amma bugünə kimi nələrsə başlamışamsa, heç vaxt təslim olmamağa çalışmışam. Ən azından əlimdən gəldiyi qədər hər şeyi verməyə çalışmışam ki, o nədirsə alınsın. Maraqlı yanaş. Məlim, bəs bu dəqiqə həyatımızın gedişatı həm biznes tərəfdən, həm səyahət baxımından əlavə bir məqsədiniz var mı dəyər olaraq? Təbii ki, var. Komanda olaraq öz startaplarımızda çox ciddi məqsədlərimiz var. Çox istəyərdik ki, qurduğumuz planlar reallaşsın, ortaya çıxsın və həqiqətən də komanda olaraq çəkdiyimiz əziyyətin qarşılığını görək. Çünki 5 ildir artıq bu layihənin üstündə işləyirik. İstədiyimiz nəticəni hələ də ala bilmirik, amma çox ciddi əziyyət çəkirik. Onun qarşılığını almağı çox ümid edirəm. Ümumi səyahətlərlə bağlı təbii ki, var. Bütün dünya ölkələrinin hamısında olmaq istəyərəm. Hər il çalışıram ki, heç olmasa bir 10 ətrafında yeni ölkədə olum. Çətinləşir getdikcə bunu qoruyub saxlamaq, amma məqsədlər bunlardır. Türkiyədə varımla gezgim var. Mən ən axırıncı bütün dünyanı tamamladı da. Mən düşünürəm ki, onu bizim ölkədə yarada bilərsiniz siz. Bizdən var, var. Bizdə Mehraj Mahmudov var ki, dünyanın bütün ölkələrində olub və regionlarında da hətta olub. Məsəl üçün, müəyyən ərazilər var, territoriyalar ərazilər var ki, onlar ölkə strukturunda deyirlər. Ümumi 248-di, yoxsa belə bir ərazi var. Onu eləyən bir dənə Azərbaycanlı Mehraj bəydi. Ondan sonra mənim tanıdığım ən çox gəzən Maqsud bəy var. O da 120 yoxsa 124 ölkədə olub. Hə, çox belə səyahət cəmiyyətində olan adam deyil, amma qlobal səyahət cəmiyyəti var. Çox hörmətli bir təşkilatdır. Onun top üzvlərindən biridir. Və onları, hətta həmin o səyahətçiləri iki dəfə səfərlərimizə Azərbaycana gətirib, Şuşaya aparıb. Çox Azərbaycan adına da çox gözəl işlər görən bir bəydir. Azərbaycan səfərlərimizə sonuncu ölkəsi Şimali İrlandiya ilə 100-cü ölkəsini vurdu Azərqərib. Sonra Fərid Novruzi səfərlərimizə bir 90-a yaxın ölkədə olub. Mənim tanıdıqlarım ən çox gəzənlər bu insanlardır. Artır amma bu tendensiyalar yavaş-yavaş. İnşallah da davam edir. Bəs mənim, bu günləri əldə elədiyiniz nailiyyətlərdən sonra biznes karyerinizin növbəti 10 ildə qoyduğunuz hədəflər sadəcə pik viza və vizam üzərindədir, yoxsa yeni bir ideyanız və ya fikriniz varmı? Pik viza və vizam üzərindədir. Yəni, nə isə yarımçıq qoyub digər bir şey keçmək istəmirəm. Həm də it's too big to fail, belə bir, belə deyək də, çox böyüdü ki, mən bunu saxlayım və ya başqa bir şey keçim. Pik vizada çox maraqlı nöqtələrə gəlib çatmışıq, vizamazda çox maraqlı nöqtələrə gəlib çatmışıq. Bunları sistemləşdirib və s. hələ ki, bütün məqsədim bunun üstündədir. Bəs səyahətlərlə bağlı bir, az buna bir şey formalaşdırmağı düşünürsünüzmü? Yoxsa bununla bağlı bir dənə şey var, asosiasiya var səyahətlərlə bağlı. Amma daha bir cəmiyyət formatında, ümumiyyətlə, gənclərə vəsləndirmə ilə bağlı belə bir şey yaradan olmayıb? Belə bir şey varmı layihə? Təəssüf ki, hal-hazırda bax cəhətdən heç bir buna çatdırmaq imkanım yoxdur. Azərbaycan Səyahətçilər Assosiasiyası deyək də, Turizm Blogerlər Assosiasiyası, ATBA. Bu təşkilatın da vaxtımda yaradıcı üzvlərindən biri olmuşam. Sonradan idarəyətindən çıxmışam. Hal-hazırda biraz idman yönümlü bir cəmiyyət var. Bizim özümüzün bir Ultimate Frisbee oyunumuz var. Ultimate oyunumuz var ki, Azərbaycanda bu oyunu
təşviq eləməyə çalışırıq. Bizim özümüzə çox maraqlıdır. Bir 200 nəfərlik bir cəmiyyətimiz var. 2 gün sonra ikinci kampımıza gedirik. Xaricdə oyunlara gedirik. Qusarda bir kamp qurmuşuq, ora gedirik. Xaricdə bir dəfə artıq oyuna getmişik. Birləşmiş Ərəb Əmirliyinə komanda olaraq oyuna getmişik. Qabaqda xaricdə oyunlara getməyi planlaşdırırıq, çempionatlara qoşulmağı planlaşdırırıq. Bir federasiya yaratmağı planlaşdırırıq. Yəni sırf bir kənar bir hobbi kimi hə bunu daşımaq marağındayım və həmin cəmiyyətin idarə heyətinin sədriyəm hal-hazırda. Qəşəng frisbi maraqlı oyundur mu? 100%. Yəni hamıya məsləhət görürəm ki, ən azından yoxlasınlar. Bizim özümüz də tamam yeni gələn oyunculara da açığıq. Bazar günü istənilən insan qrupumuz var. Oradan yazılıb oyunlarımıza gələ bilərlər. Həftədə 3-4 oyun keçiririk. Bir dəfə sınayaq. Mütləq çox maraqlıdır. Okay. Mən bizim ümumiyyətlə podkastımızın finalında belə bir şey var ki, hər dəfə bir 5 addımlıq insanlara baxan izləyicilərə xəritə veririk. Mən bildiyim qədərən ilin innovativ iş adamı mükafatına layiq görülmüşsünüz. Təbrik edirəm buna görə. Çox sağ olun. Ümumiyyətlə bunun bir formülü olsaydı, bu 5 addım nə olardı sizcə? Yəni gənclərə deyə biləcəyiniz 5 addım nə olardı ki, inkişafa doğru? Bir fikirləşirəm ki, ən önəmli detal davamlılıq. Nəyisə başlayırsınızsa, ora hər gün nəsə eləmək lazımdır. Hər gün, hər ay, hər il ona dəyər qatmaq lazımdır. O bir formula var ki, 1.1%-in üstündə tutaq ki, 365 olsa, yəni gündə 1% qədər inkişaf eləsəz, bu gəlib 37 eləyir. Amma əksinə 0.1% qədər az eləyəndə gəlib 0-a yaxınlaşır da, yəni yoxa çıxır o. Hər gün öz işinizə, xüsusən də bu startapçısı 100% bu belə olmalıdır ki, yorulmadan, dayanmadan axtarışlı olmaq lazımdır, addımlar atmaq lazımdır, inkişaf elətdirmək lazımdır ki, gəlib çıxasınız. Bu davamlılıq birinci detal. İkinci həvəs, bir nəyisə başlayırsınızsa, əvvəlcədən onu ölçün ki, siz bunu, xüsusən də startapda heç olmasa 3 il ayıracaq həvəsiniz yoxdursa, buna boş yerə başlamayın, yəni öz vaxtınızı, enerjisini boş yerə sərf eləməyin. O həvəsi qoruyub saxlamaq lazımdır, heç olmasa 3 il. Bizdə məsəl üçün, biz zaman 8 ildir gəlir, Peak Visa bir növ 5 ildir gəlir, düzdür, addımları son 2 ildə eləmişik. Amma mənim indiki enerjim bundan sonra 10 ildə olsa gedərəm. İstəmərəm 10 il gedir. İstəmərəm nə mənada? Təbii ki, şirkətləşsək nəyə görə yox? Yəni, startapların fərqli yanaşmaları olur da. Olur ki, exit eləyirlər, olur ki, şirkətləşirlər. Şirkətləşsək niyə görə də yox? Bu detallar var. Başqa nə deyərdim? Bilməmək məsələ deyil. Nə isə bilməmək olar. Amma öyrənməmək məsələdir. Yəni, startapa başlayanda çox şey bilməyəcəksiniz. Çox sahəni bilməyəcəksiniz. O qədər rahat imkanlar var ki, bu dəqiqə öyrənməyə. YouTube özü bir hər şeyin cavabıdır. Yəni, ikinci dünyada ən böyük axtarış platforması YouTube-dur. Nəyi bilmirsiniz, yazın. Hər cür video çıxacaq, hər dildə video çıxacaq. Fərqli platformalar var, dayanmadan inkişaf. Yəni, bunu əlavə eləyərdim ümumi olaraq. Və sonuncu? Sonuncu, düzgün insanları ətrafınıza yığın. Həm komanda kimi, həm partner kimi, həm də elə müştəri kimi. Yəni, hətta satdığınız məhsulu da baxın ki, kimə satırsınız. Yəni, dəyərli bir şey yaradırsınızsa, onu da dəyərli insanlara satın. Bu sizin əlinizdədir. Yəni, heç kim sizə deyə bilməz ki, mənə mütləq satmalısın. Satmıram. Yəni, bütün gördüyünüz işə bir növ dəyər verin də. Yəni, və insanlara da icazə verməyin ki, ona dəyər verməsinlər. Birinci özünüz dəyər verin. Bəli, 100%. Özünüz dəyər verin, komandanız dəyər versin. Yaxşı bir iş ortaya qoyacaqsınız, onsuz da axır əvvəl onun müştərisi olacaq, istifadəçisi olacaq və o da dayanmadan artacaq. Xüsusən də Azərbaycanda çoxlu boşluqlar var, istənilən bir sferanı götürüb, inkişaf elətdirib, yaxşı bir məhsul ortaya çıxarmaq olar. Düzdür, razıyam sizdən. Baba bəy, təşəkkür edirəm. Bir saat əqiqətən necə ki, işlətisi eləmədim. Çox sağ olun. Siz sağ olun dəvət üçün. Xoşdur. Bu günləri artıq Baba bəylə söhbətimizi yekunlaşdırdıq. Baba bəylə biraz biznesdən, startapdan danışdıq, biraz səyahətdən danışdıq. Onun 74 ölkədə yaşadığı bəzi macəralardan danışdıq. Artıq yekunlaşdırdıq, hələlik növbəti buraxışlarda görüşənədək.